Türkiyənin kənd təsərrüfatı sığortaları sistemi Tarsimin İdarə Heyətinin sədri Kərim Üstünün rəhbərliyi ilə nümayəndə heyəti işğaldan azad olunmuş Zəngilan rayonuna səfər edib. Nümayəndə heyəti işğaldan azad olunan Zəngilan rayonunun kənd təsərrüfatı imkanları və Ağalı kəndində həyata keçirilən Ağıllı kənd layihəsi ilə tanış olublar. Türkiyəli qonaqlara məlumat verildi ki, Ağıllı kənd layihəsi, yaşayış, istehsal, sosial xidmətlər, Ağıllı kənd təsərrüfatı və alternativ enerji sahələri kimi komponentlər üzrə icra edilir. Ərazidə 20 fərdi yaşayış evi, 4 qeyri yaşayış binası, 360 şagird yerlik məktəb və 60 yerlik uşaq bağçası tikilib. Ağıllı kənd əhalisinin şəhərdə əldə edə biləcəyi bütün xidmətlərə, o cümlədən dövlət xidmətlərinə rahat çıxışı olacaq. Kənddə yaradılacaq ağıllı kənd təsərrüfatı sistemi üzrə müasir texnologiyalar əsasında tarla, bağ və fermalar qurulacaq. Burada meyvə, tərəvəz, ət və süd məhsulları istehsal ediləcək. Türkiyənin kənd təsərrüfatı sığortaları sistemi idarə heyətinin sədri Kərim Üstün bildirdi ki, Tarsim rəhbərliyinin Zəngilana, ağıllı kəndinə səfərində məqsəd Türkiyənin bu layihəyə dəstək imkanlarını, o cümlədən aqrar sığorta mexanizmi üzrə atılacaq addımları araşdırmaqdır. Biz de döndüğümüzde inşallah burada elde ettiğimiz bilgileri değerlendirip en hızlı şekilde burada buraya nasıl katkı sağlarız, nasıl daha faydalı oluruz buna ilişkin projelerimizi yetkililerle paylaşacağız. Tabii ki şartlar uygun, arazi yapısı uygun, su var, bilgi, teknolojiyle bunları birleştirip en optimum şekilde üretime kazandırmak, burada tarımsal üretimi dediğim gibi kırsal kalkınmayı hayata geçirip İnsanların buralarda doymasını, ülke ekonomisine katkısını sağlamaya inşallah biz de katkı sunmuş olacağız. Azərbaycan Aqrar Sığorta Fondu da öz növbəsində artık işğaldan azad olunan ərazilərdə əkinlərin sığortalanmasına başlayıb. 10 minlərlə hektar əkin sahəsi sığortalanıb. Artık Aqrar Sığorta Fondu bu işğaldan azad edilmiş ərazilərdə fəaliyyət göstərir. Yəni xidmətlər göstərilir. Öz sahibkarlıq fəaliyyətlərini gözləməyən hadisələrdən qorumaq məqsədi ilə yəni sahibkarlarımız, fermerlərimiz aqrar sığorta sisteminə müraciət edə bilərlər. Qeyd etmək lazım ki, artıq bugünə qədər artıq 70 minə yaxın əkin əraziləri tərəfimizdən sığortalanıb, məhz işğaldan azad olunmuş əraziləri nəzərdə tuturam və gələcəkdə bu proses davam etdiriləcəkdir və qeyd edim ki, bu ərazilərdə fəaliyyət göstərən təsərrüfatlara, fermerlərimizə, sahibkarlarımıza xüsusi paketlər təqdim olunacaqdır, xüsusi imtiyazlar təqdim olunacaqdır. Türkiyədən gələn qonaqları Aqrar Sığorta Fondunun İdarə Heyətinin sədri Fuad Sadıqov və fondun digər rəsmiləri müşahidə edib. Mirəl Əkbər Hüseynov, Zəngilan.